Azərbaycan Basketbol Federasiyası tərəfindən keçirilən bu idmanın 3-3 növü üzrə Azərbaycan Kubokunun 3-cü mərhələsi Gəncədə baş tutub. Şəhərin baş meydanında qurulan meydançada reallaşan qarşılaşmada həm kişi, həm də qadınlardan ibarət komandalar iştirak edib. Kişilər arasında 4 komanda Bakını, eyni sayda kollektiv Gəncəni, 1 komanda isə Göygölü təmsil edib. Qadınlarda isə 4 komanda Bakı, 1 komanda Gəncədən olub. Ümumilikdə bu mərhələdə 14 komanda qüvvəsini sınayıb. Bu mərhələdə 4 komanda Bakıda keçiriləcək 4-cü tura vəsiqə əldə edib. Ölkə Kubokunun final mərhələsi avqust ayında baş tutacaq. İlk dəfə olaraq biz gətirmişik bu meydançanı gördüyünüz kimi Bakıdan Gəncəyə. Yəni ki, bunu da qeyd eləmək istəyirik ki, yəni ki, bu çox gözəl bir şeydir. Yəni ki, gələcəkdə istəyirik ki, digər bölgələrdə də belə bir meydançanı götürək, daha çox ölkəni cəlb eləyək, ölkənin oyunçularını cəlb eləyək. Məqsəd ölkədə basketbol idman növünü, 3-3 idman növünü inkişaf elətdirməkdir, kütlə yaratmaqdır. Gələcəkdə sırf seçim olmalıdır ki, yaxşı oyunçuları milli yığmaya cəlb etməkdir. Azərbaycan Milli Basketbol Federasiyasında yeni rəhbərlik təyin edildi. Bu rəhbəri təyin edildikdən sonra bir sıra işlər həyata keçirildi. Bu işlərdən biri də Azərbaycan bilindikləri keçirildi müxtəlif yaş qrupları üzrə. Və bu, hansı ki, Gəncədə keçirilən bu 3-3 basketbolun 3-cü mərhələsi də həmin nişan mərhələsinin ardıcılı olaraq davam edir. Məhsullar oyunçular iştirak edirlər, o da yarışın gərgin keçməyinə səbəb olur. Güdülü qalib piyasının debiz altında biz də çalışırıq ki, Gəncə komandası olaraq yüksək nailiyyətlər əldə edək. Gəncədə elə oyunçular var idi ki, onu biz aşkar eləməyəmiş. Burada gördük ki, belə bir perspektivli idmansı var. Bizdə belə yarışdan mütəmadi keçirilməsi perspektivli ümid verdiyi idmançıların aşkar edilməsinə böyük kömək edir.